Salam, Kanal 13-ün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə günün əsas xəbərlərinin qısa anonsunu izləyək. DTX-dan əməliyyat, Reker saytlarının rəhbərləri saxlanıldı. Ceyhun Nəbi azadlıqdadır. AXÇB fəalı 30 gün müddətinə həbs edilib. Qoşqar Hacıyevin durumu ilə bağlı son xəbər. Badamdarda sürüşmə ilə bağlı son məlumat açıqlanıb. Dövlət Təhlükəsizlik Xidməti sayt rəhbəri İkram Rəhimovun saxlanılması ilə bağlı açıqlama yayıb. Sayt rəhbəri reketçilikdə ittiham olunur. Dövlət Təhlükəsizlik Xidmətinin saytında verilən məlumata görə Azərbaycan Respublikasının vətəndaşı Rəhimov İkram Rafiqoğlu tabəçiliyində olan şəxslərlə birlikdə Reallıq Info və digər Reker informasiya saytları yaradıb. Həmin internet qəzetlərin jurnalistləri adı altında ayrı-ayrı vətəndaşlar barəsində rüsva edici və böhtan xarakterli məlumatları mətbu orqanlarda müntəzəm yayıb. Dayandırılması müqabilində pul tələb etməsi və alması bu üsulla müxtəlif idarə və təşkilatlarda çalışan şəxslərdən, sahibkarlardan dövrü haqq toplaması barədə daxil olmuş çoxsaylı şikayətlər Dövlət Təhlükəsizliyi Xidmətində araşdırılıb. Məhkəmə qərarı əsasında aparılmış əməliyyat tədbirləri ilə İkram Rəhimovun əlaqəsində olan şəxslərlə birgə göstərilən silsilə cinayət əməlləri müvəssəl qeydə alınıb. İkram Rəhimov 2018-ci il oktyabrın 26-sında Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 182.2.1 və 182.2.2 maddələri üzrə cinayət əməllərində şübhəli şəxs kimi saxlanılaraq cinayət məsuliyyətinə cəlb edilib. Hazırda istintaq araşdırmaları davam edir. Klassik Fal Çəpəsi partiyasının fəalı Ceyhun Nəbi azadlıqdadır. Bu barədə Facebookda fəallar paylaşım edib. Oktyabrın 23-də uğurlanan Klassik Xalq Cəbhəsi partiyasının fəalı Ceyhun Nəbi azadlıqdadır. Bu barədə Facebookda fəallar xəbər paylaşıb. Xatırladaq ki, Rusiyadan Şəmkirə gələn fəal elə orada saxlanılmışdı. Ceyhun Nəbi 3 ay Rusiyada qaldıqdan sonra oktyabrın 23-də yaşadığı Şəmkir rayonuna gəlib. Bir neçə saatdan sonra dostları ilə görüşmək üçün evdən çıxıb. Sonradan dostları bildiriblər ki, Ceyhun Nəbini saxlayıblar. Ceyhun Nəbi Cumhuriyyət dövrünün araşdırmacısıdır. Bu tarixdə bəhs edən Sovetlərlə üz-üzə kitabının müəllifidir. Həmçinin Facebookda Azərbaycan hakimiyyətini kəskin tənqid edir. Azərbaycan Xalq Cəbhəsi partiyasının fəalı İbrahim İbrahimi 30 gün müddətinə həbs edilib. O, polisin qanuni tələbinə tabe olmamaqda günahlandırılır. Azərbaycan Xalq Cəbhəsi partiyasının fəalı İbrahim İbrahimi 30 gün müddətində həbs edilib. O, oktyabrın 16-sında saxlanılıb və Tovuz rayonu məhkəməsinin qərarı ilə İnzibati Xətalar Məcəlləsinin 535.1 maddəsi ilə təqsirkar bilinərək 30 gün inzibati həbsə məhkum edilib. Bu barədə Azərbaycan Xalq Cəbhəsi partiyasının mətbuat xidmətindən bildiriblər. Həbsindən bir neçə gün sonra fəalın atası dünyasını dəyişib və o bir gün müddətində atasının dəfnində iştirak üçün buraxılıb. Rəsmi orqanlar hələlik İbrahimin həbsi ilə bağlı şərh verməyiblər. Bir neçə gün öncə ağır vəziyyətdə xəstəxanaya yerləşdirilən Qazi Qoşqar Hacıyev komadan ayrılıb. Həkimlər Qoşqarın növbəti dəfə əməliyyat olunacağını deyir. Bir neçə gün öncə ağır vəziyyətdə xəstəxanaya yerləşdirilən Qazi Qoşqar Hacıyev komadan ayrılıb. Bu barədə Qoşqarın müalicəsinə nəzarət edən həkim Sərkan Şenkal danışıb. O bildirib ki, hazırda xəstənin vəziyyəti stabilləşib. Vaxtı ilə onu Gülhanə Hərbi Tibb Akademiyasında əməliyyat etmiş həkimlərin nəzarətində olan Qoşqar Hacıyev növbəti dəfə əməliyyat olunacaq. Gülhanə Hərbi Tibb Akademiyasında Qazinin əməliyyatını həyata keçirən neyrocərrah Özkan Tehli bildirib ki, bu barədə xəstənin vəziyyəti tam stabilləşəndən sonra qərar veriləcək. Qeyd edək ki, 2015-ci ilin sentyabr ayının 2-sində düşmənin kəşfiyyat diversiya hücumunun qarşısını alarkən başından ağır yaralanan Hacıyev Qoşqar Zahid oğlunun müalicəsi yerli tibb müəssisələri ilə yanaşı xaricdə də həyata keçirilib. Badamdar sürüşmə zonasında gərginlik qalmaqdadır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin məlumatında belə deyilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən yaradılan qərargahdan verilən məlumata görə sürüşmə zonasında saat 10:00-da olan monitorinqlərin nəticəsinə əsasən ərazidə gərginlik davam edir. Sürüşmə sahəsinin bir hissəsində avtomobil yoluna doğru torpaq kütləsində artım qeydə alınıb. Düşən yağıntılar nəticəsində kiçik hissədə torpaq axıntısı müşahidə olunub. Sürüşmənin yuxarı hissəsində yerləşən fərdi yaşayış evlərinin hasarlarında
quraşdırılmış mayaklarda dəyişiklik olmayıb. Kanalımızın əməkdaşı İsmail İslamoğlu'ndan dünən axşam saatlarından xəbər ala bilmirik. Ailə üzvlərinin verdiyi məlumata görə dünən işdən sonra evə gedərkən onu maşınla izləyiblər. Yaxınları İsmailın hüquq mühafizə orqanları tərəfindən saxlanıldığını iddia edir. Bugünə çatdıracaqlarımız bu qədər. Bazar ertəsi görüşmək ümidi ilə sağ olun, salamat qalın.